Erməni separatçıları Xocalı'daki poligona məktəbli avtobusunda daşınır. Qarabağ iqtisadi rayonunda erməni separatçılarının növbəti qanunsuz əməllərinin üstü açılıb. Kadrlarda Xocalı rayonundaki poligonda Rusiya sülh məramlı kontingentinin gözü qarşısında qanunsuz erməni silahlı dəstələrinin üzvləri tərəfindən hərbi hazırlıq və digər döyüş təlimlərinin həyata keçirdikləri əks olunub. Xüsusilə qeyd edək ki, təlimə cəlb edilən qanunsuz silahlı dəstənin üzvləri poligona bütün beynəlxalq konvensiyalara zidd olaraq məktəbli avtobusunda gətirilirlər.